Buyurun Tutu və Umnisə. Biraz əvvəl söz verdiyimiz kimi biz bugün pəhrizdə olanlar üçün tiramisu hazırlayacaq ki, sağlam olsun. Əslində, nəinki pəhrizdə, sağlam qidalanmaq istəyən. Bəli, ümumiyyətlə biz kim ki sağlam qidalanmaq istəyən, onlara icazə veririk. Həftədə bir dəfə südlü şirniyyatlardan istifadə etmək. Amma bugün siz çox xeyirxahsız. Çalışacaq ki, daha belə healthy, daha sağlam bir şəkildə tiramisu hazırlayaq. İngredientləri söyləyirəm sizə. Bizə lazımdır labnə pendiri, hardasa 2 xoraya qaşığı qədər. 2 qaşıq bal lazım olacaq. Bundan əlavə bizə lazım olacaq kofi. Bilirsiniz ki, o tiramisudan ki, kofi dadı gəlmədi, o artıq. Daha sonra xlipsi deyirlər el arasında. Quru çörəkciklər. Quru çörək, çörəkciklər. Quru çörək deyə bilərik və ya xlipsi deyə bilərik. Biz qara olanı götürdük, çovdan unundan hazırlanmışını götürdük. Fərqliləri var, götürür, istifadə edə bilərsiniz. Yumru ola bilər, uzun sov ola bilər, hansını tapsanız. Kakao lazım olacaq və salam. Əslində, hazırlanması çox sadədir. Biz götürürük, deməli, labnə pendirini və balı bir qabda belə qarışdırırıq. Gəl, biz biraz çox eləyək ki. Labnə pendirinin motal pendiri ilə fərqi nədir, Tutu? Motal pendiri çox duzludur, tiramisuya uyğun deyil. Və yağlıdır. Yəni, duzlu olmasaydı, motal pendirinə istifadə edəmək vardır. Biraz əlavə elə, balı haradasa, hə, 2 qaşıqda bal əlavə edəcəyik. Əlavə elə. Elə xoşlayıram balı belə. Aha, təbii baldır, görürsən, kəsilmir. Monika Bilucin belə bir fotosesiyası da var. Nə, balla? Bəli. Mən də eləyəm. İnanmıram ki, siz ona razı olarsınız. Niyə? Bal reklamına. Bilmirəm, Monika Bilucin nə vəziyyətdə olacaq, Tural deyəcək ki, bu nədir, yemək olmaq çox şirindir. Fərqli bir görünüşdə. Aydındır, aydındır. Ehtiyac yoxdur. Yeri gəlmişkən, baxın, bal. Cavabın anası başsın. Bunu siz belə xüsusi blenderlar var, onlarla da qarışdıra bilərsiniz. Krem üçün nəzərdə tutulan və ya belə. Məmki odur ki, qab az batsın. Evdə də belə. Əsas odur ki, çox qab batmasın. Bax, bu şəkildə bunu qarışdırırsınız. Səhər yemək kimi nə yetirəm üsünü? Yox, babı qarışdırdığın labnə pendiri ilə balı. Bunu necə eləmək olar? Bax, məsələn, krep hazırlaya bilərsiniz. O vaxtı biz uşaq olandır, aladır ki. Ya da blinçik. Blinçik kimi hazırlayıb. Onun çörəyin üzərinə də əlavə edib yiyə bilərsiniz. Valla, o uşaqlara alıb ki, verirləri bu şokolad yağları filan. Onlardansa, elə bunun içində biraz kakao da əlavə etsəniz, şokolad dadında olacaq və şokolad yağı kimi uşaqlarınıza istifadə edə bilərsiniz. Elə o bankaların içində qoyun, deyin şokolad yağıdır. Mən evet, dolabını çox sevirəm, pendir. Yəni bir dəfə elə smitanla, qatıqla alladıblar. Aldandılar, emikləri aldatmaq olmaq. Qatığı verib deyiblər, smitandı. Aa, səni aldandılar, uşaq vaxtı. Xama yerinə qatığı veriblər ki, bəs. Bax, bu şəkildə qarışdırırsınız, tam belə krem halına gələnə kimi. Yaxından çəkə bilirsiniz, uşaqlar. Bunu belə çəkin, bax, belə. Görürsünüz, konsistensiyasına diqqətlə baxın. Belə krem halına gələnə kimi qarışdırırsınız belə. Ona gəl sonra. Ondan sonra neyinir? Biz 2 variant da hazırlayacaq. Umnisə stəkanda hazırlayacaq tiramisunu, Turala yemək rahat olsun deyə. Adamın gərək adamı olsun, Tural. Only for you. Bəs elə bir istilasaqdır, burada oturma. Qara bəxtim, kör taliyim. Evdə yemək pişə deyənə darbaqlar var. Bəli, bəli. Dərd orasını ki, heç nə eləmirəm. Yaxşı deyək, olmasa burada deyək. Mama baxır, deyir, yox, bacarırmışsan. Ən azından deyir, televizorda görürük. Və salam. Daha sonra nə edirik? Deməli, bax, bu xlipsaları götürürük. Batırırıq kofiyaya. Yox, burada da. Bu şəkildə. Sonra yerləşdiririk bu qabın içinə, indi desert qabının içinə. Sən ora batırsa, mən necə? Üzərinə bax belə əlavə edirik. Mən bilirəm necə. Hazırladığımız labnə ilə bal qarışımını. Olar mən sənin kofeni. Bəli, yeri gəlmişkən elmi çalışmalar deyir ki, günə 2 fincan kofi içən insanların xərçəng olma riski daha aşağıdır. Bu məlumatdan faydalanın. Sonra ən son elmi çalışmalar deyir ki, əgər günəşlənirsinizsə, dəniz mövsümündədir, çimərlik mövsümüdür, o zaman çalışın greyfurt və portağaldan istifadə etməyin. Məsələn, soklar, kokteyllər istifadə etməyin. Bu əksinə dəri xərçəngi riskini artırır. Deyirəm ki, Allaha qurban olum, necə gözəl fikirləşib ki, bax, məsəl üçün, greyfurtdur, sonra portağaldır, bunlar yayda yetişən meyvələr deyil də, hər meyvənin öz mövsümü var. Baxın, bu şəkildə
Səməd Səmədə bunu o vaxtı başqa cür demişdi. Elçi gəlir qızlara görək hansını. Tiramisu daha qəşəng olur. Səməd Səməd onu başqa cür demişdi. Nəyi? Sən deyirsən, hər mövsümün öz gözəlliyi var. Səməd Səməd demişdi. Hər yaşın? Hər yaşın öz gözəlliyi var. İnan mənə, sevgilim. Ümumiyyətlə, tutu evdə nəsə olur da, yəqin ki, nəsə hazırlayırsan. Yox, olmur onun isə. Nə yalan deyim, mən tamaşaçılara... Heç istisnanın yerini də qoymadı ya. Mən tamaşaçılara yalan deyə bilmərəm. Bəlkə ildə bir dəfə, ayda, xoş gündə, şad gündə, bayramda... Onlarda da deyirlər ki, sən yaxşısı budur, girmə bu işə. Onu isə sən neynirsən? Mən də eləyirəm də, amma bunu mən sənin kimi bölə bilmərəm axı, belə bu şəkildə eləyirəm. Mütləq bundan əlavə elə. Çox oldu ya, amma. Yox, yox, yaxşıdır, elə olmalıdır. Daha sonra, bax, belə tort kimi batırırsınız kofeyə. Və bu şəkildə, indi bilmirəm, bizim operatora nə dərəcədə çəkə biləcək bunu. Mən daha yastı qabı olsaydı, tərcih edərdim, amma yenə də olsun. Yoxdan yaxşıdır. Baxın, buna da şükür. Bu şəkildə. Demək olar ki, mənim tiramisum hazırdır. Niyə görə? Çünki turala rahat olsun. Tural, bax, bilirsən də, bütün hazırlıqları mən özüm eləyirəm. Onu isə ancaq hazırlamağa kömək eləyirəm. Ona görə denən ki, mən... Bax, bu tiramisunu yiyəcəm. Tort şəkilində olanı. Yeri gəlmişkən, Turalın da deyəsən ən sevdiyi desertdir, hə, Tural? Bəli. Gir Sabirabadda yalnız onunla istifadə edirlər. Sən bu yaxınlarda Sabirabadda getmə. Qarpız tiramisusu. Sən bu yaxınlarda Sabirabadda getmə. Baxın. Aha. Bəs salam. İmkan verirsiniz ki, gündəlik verilişdir. Doğrudan istəsək də gedə bilmirsiniz. Hər şeylə, mən toya çağırmaq istəyənlər 6 bazara salın toyunuzu ki, mən gələ bilim. Həftə içi gələ bilməyəcək. Bax, indidən deyirəm, bütün qohumlarım... Bəs yaxşı, labına yoxdursa... Səslənirəm. Tutu, labına yoxdursa, başqa... Marketlərdə var, gedib alsınlar. Bunu başqa heç nədən əvəz etmək... Aa, şeylə əvəz etmək olar, maskarponu ilə. Maskarponu ilə. Bəs şey... Turalım, reaksiyası. Süzmə. Və yaxud yoğurt biraz şey olacaq da, çox sulu olacaq. Bəs salam, bu hazır. Məsələn, bunu yulafla da eləmək olar, yox? Yulafla, nə biləm. Səhər kaşa kimi, yəni səhər tezdən yemək üçün. Səncə? Mənə artıq maraqlıdır orada nə baş verir. Biz buradan görürüm. Maraqlıdır, maraqlı deyil. Maraqlıdır. Mən tutuzdura bilmirəm bunu. Çəmin tapmamsa. Hə? Yox, sadəcə belə... Şey lazım idi, kakaonu səpmək üçün xüsusi qabları olur bu desert hazırlayanlarda. Xüsusi ləvazimatlar olur. Biz onlar. Tərkibini bir daha təkrar edeyim yeni qoşulan tamaşaçılarımız üçün. Deməli, labnə peyniri, bal. Daha sonra lazımdır. Nə var idi onun üçün? Labnə peyniri, bal. Klipçi, kakao. Və kofi, təbii ki, adi filtra kofi də ola bilər. İstənilən orta statistik Azərbaycanlının evində olan bir şeydir bu. Bəli, və xlipçi lazımdır. Labnədir. Bunu hazırlamaq üçün. Xlipçidir. Kakaodur. Kofidir. Bəli. Elə bir adam yoxdur ki, o soyducunu açıb orada labnə... Hə, bugün labnədir səhər yeməyinə. Yəni, ona görə çox rahatdır bunu hazırlamaq. Mən elə də bilirdim, elə deyəcək. Nə oldu? Kakaonu səpmək çətin oldu. Ən çətin anı bu oldu yəqin ki, yox, əllə eləməzdin geri. Bax, belə bu şəkildə. Nəsə, ideyan başa düşdüz, əziz tamaşaçılar. Əsas odur. Əslində burada belə olmalıdır. Məğzi bəllidir. Necə? Məğzi bəllidir. Əsas dadı bəlli olsun, ay Tural. İndi onu gözləyirəm də səbirsizliyinə görüm. İndi hansını yemək istəyirsən? Bu tort şəkilində olanı yoxsa o birisinin dadına baxmaq daha maraqlıdır. Nəzərə alsaq ki, artıq mənim şərikim bir 4 nəfər var. Baxın, mənim tiramisum hazırdır, dostlar. Biraz kakaonu istədiyim kimi səpə bilmədim üstündə, nə yalan deyim. Amma olsun, əsas odur ki, ürəklə, sevgi ilə hazırlanıb. Əsas odur ki, hazırlanıb. Heç kimi yeməsə özüm yiyəcəm, ebi yox. Yuxarıda bir rejissorlarımızdan soruşaq ki, necə görsənir? Yəni, iştahınız açıldı, yemək istəyi yarandı. Bəli, Qəmər xan dedik ki, ağızlar o qədər sulanıb ki, artıq danışa da bilmirlər. Bu da mənim tiramisu. Bu da onun sənin tiramisu. Qızın gözəlin adı. Şəhərin adı Jeneva, gözəlin adı. Jenevietta. Bəli. Bunun üzərini dekor olaraq gilə meyvələrlə də dekor edə bilərsiniz. Sadəcə, mən tiramisunun içində gilə meyvələ tutu həyətdə nanə qatı gətirdim. Hər şey öz dadında olsun. Mən götürürəm. Bax, bu tiramisunu.
Qaşıq lazımdır indi o yemək üçün. Amma tiramisu istəyən onu yəni, tiramisu qaşığı. Arzu olunandır qaşığın olmağı. Arzu olunandır. Buyur. Aparırıq turala degustasiya üçün. Siz gəlin mənim tiramisumu gətirin. Mən isə sponsorlar haqqında məlumat verməyə başlayayım yavaş-yavaş. Təşəkkür edirəm. Çox sağ olun. Necə də gözəl. Pis olsa iz vurma. Okey.